Xəbər verdiyimiz kimi hüquq müdafiəçisi Oqtay Gülalıyev Səməd Vurğun bağının yanında yolu keçərkən piyada keçidinin üstündə Hyundai markalı avtomobil tərəfindən vurulub. Hadisəni törədən avtomobilin sürücüsü tərəfindən xəstəxanaya çatdırılan Oqtay Gülalıyevə həkimlər kəllə sümüyünün sınığı və beynin əzilməsi diaqnozunu qoyublar. Yaxın qohumlarının təkidli xahişlərini nəzərə alaraq onu özəl tibb müəssisəsi olan City Hospitala köçürüblər. Hospitala köçürüldükdən sonra onun vəziyyəti pisləşib və Oqtay bəyin beynində qanaxma olduğu aşkar edilib. O, ailəsinin razılığı alınaraq dərhal əməliyyat olunub. Əməliyyatdan sonra reanimasiya şöbəsinə yerləşdirilən hüquq müdafiəçisinin vəziyyətinin ağır olduğu bildirilir. İctimailəşmiş bir haldır, qəzadır. Yəni, Respublikada nəinki hüquq mühafizə orqanları, hətta Səhiyyə Nazirliyinin özü də bununla məlumatlıdır. Neyrocərrahlıq klinikasına göstəriş verilib, yəni bu əməliyyat iştirak eləmək üçün lazımı mütəxəssislər dəvət olunsun. Amma o ilə yanaşı, mən düşünürəm ki, burada təcillik zaman birinci amildir, çünki zaman onun ziyanı işləyir. Polis əməkdaşları gəlmiş, nə məlumat verdilər? Onlar hadisənin gedişini, yəni qeydiyyatı alır, onlar öz funksiyasını yerinə yetirir. Biz onları təbii ki, xəstəyinin diyaloga bıraxmadıq, çünki o imkan yox idi. Adil Məhəmmə, bütün əl deyirsən, Oqtay bəyin özü danışıb, söhbət edib, o nə ilə var? Bəli, mən reanimasiya şöbəsində onunla danışdım. Düzdür, huşu tam aydın olmasa da müəyyən sözləri deyirdi. Təbii ki, davam edən qanama onu indiki duruma gətirib çıxarıb, beyin daxili qanama. Əməliyyatdan yaxşı çıxsa belə, beynə sızan qan, hansı fəsadlar qalacaq onda? Əməliyyatdan yaxşı çıxsa, dekompresiya aparılsa, beyin vaxtında azad olunsa, bunun sağalma və itkisiz sağalma, yəni beynin funksional itkisi olmayan sağalma şansları yüksəkdir.